yenə də açılaraq o qalma qaldı. Oy, bir üstümə gəlmişdi. Çox kinliyəm. Çox. Çox deyə ifritə tərəfim. İfritə tərəfim yoxdur. Dolğunca verdim. İstəyirsən bir dənə saxla onu. Yazmışı çəkirsən bu həftə. Avara. Çəkir. Mən gör nələr deyəcəm indi. Hə, ver sualı. Nətər dedim. Laləni fərqləndirən onun danışıq tərzi, şirinliyi və ən əsası da televiziya, tamaşaçı davranışı və geyimi. Geyim deyərkən, yəni mən onu tamaşaçılardan da görürəm, rəylərdən də görürəm ki, Lalə xanım maşallah gözəl, qabiliyyətli geyinir, açıq-saçıq geyimir. Mən heç vaxt açıq-saçıq geyinməmişəm. Yəni, təbii ki, ziyafət geyimlərindən savayı, amma ziyafət geyimləri də yenə də öz çərçivəsində. Yəni, mən elə gəlir ki, xanım nə qədər örtülü olsa, nə qədər belə sehirli olsa, bir o qədər də gözəldir və xanımın elə gözəlliyi onun bağlılığıdır. Yox, xeyr, mən söz atmıram, hər kəsin öz işi var. Mən ümumiyyətlə heç kəsə indiyə qədər söz atmamışam, qalmaqallı aparıcı olmamışam. Mənim öz özəlliyim var və hərənin öz işidir və yenə də deyirəm, hər kəs özünə cavabdehdir. Və mən də o fərqliliyi sizə söylədim ki, yəni fərqliyim odur ki, bax, bu geyimin elə özü mənim özümə məxsusluğumdur. Bəli, məni qalmaqala çəkmək istəyən olub. Və bir dəfə də hətta qalmaqalda adım hallanıb. O da mərhum sənətkarımız, Allah qəni-qəni rəhmət etsin, İlhamə Quliyeva idi. Hansı ki, o qalmaqaldan hər kəsin xəbəri var. Yəni, durduğum yerdə o deyirləri, nəyə düşmək, bax, mən o gündə idim. O yüzdən saytlar yazdı, hətta qəzetlər yazdı, çox qəzetlər yazdı və mən sadəcə olaraq sustum. Mən onun böyüklüyünü qorudum, öz kiçikliyimi qorudum. Mən sustum, sadəcə olaraq bir konkret cavab yazaraq, o böyük olaraq söylədim ona və mən ümumiyyətlə, bax, elə də susmağımla qalmaqaldan uzaq oluram. Olub, sözlər atıblar, istəyiblər ki, nəsə cavab verim. Mən heç vaxt heç kəsə cavab vermirəm və verməyəcəm də. İlhamə xanım, hər kəs bilir ki, yəni onun danışmadığı, belə deyək də, düşmənləri ilə yaxşı olanda kimin sarası biraz başqa cür yanaşırdı. Və mən də bilirsiniz ki, hər kəslə dostam, mən hər hansı bir müğənnidən müsahibə alarkən, amma müsahibim kim olub yadımda deyil, yadınızdadırsa mənim Ulduzlu Xəzər adlı bir maqazin proqramım var idi və orada sonda Ulduzlu Qonaq rubrikam var idi və Ulduzlu Qonaq rubrikamda isə bir-iki kəlmə ilə, yəni o mənim öz fikirlərim idi, yəni orada rubrikalarda hətta özüm fikirləşmişdim. Ad deyirdim, məsələn, bir tanınmış sənətkar, sənətçi adı və onu bir kəlmə ilə fikri tamamlamaq lazım idi. Məsələn, İlhamə Quliyeva deyəndə kimsə deyirdi sənətkar, kimsə deyirdi qalmaqalı şəxs, kimsə deyirdi, amma bir sözlə o deyilməli idi. Mən bir nəfərə demişdim, Nasbəri Dostəliyeva, sənətkar demişdi və İlhamə Quliyeva deyəndə keçin o sualdan söyləmişdilər, nəsə belə bir şey olmuşdu. O yüzdən ona da İlhamə xanım görmüşdü, məclislərin birində üstümə necəsə gəldi və bütün kameralar mənim üstümə, İlhamə xanım üstünə və belə bir qalmaqal yaşandı və mən orada belə qalxıb ona cavab vermədim, qaytarmadım cavab. O ilə belə danışa-danışa getdi, Allah rəhmət eləsin. Və biz biraz küsülü olduq və balnitsada yatırdı, xəstə idi. Çox dəyərli, əzizim, Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkarım, dostum Faiq Ağayev bizi barışdırdı. Mən ümumiyyətlə belə bir aparıcı, belə bir insanam ki, yenə deyirəm, mən qalmaqaldan çox uzağam və bir neçə var insan ki, danışmıram. Və mən də danışmadığım, yəni hansı ki, əgər qarşı tərəfdədirsə günah, demək olar ki, mən barışmıram. Mən küsdüyüm insandan barışmıram.
Yani gör necə Faiq Ağayev necə dəyərli bir insandı ki mənim üçün. Mən onun sözünü yerə sala bilmədim və mən İlhamə xanımla barışdım. Yəni o barışdırmasaydı mən heç vaxt barışmazdım. Amma barışsam belə ürəyim barışmadı. Amma bir hörmət əlaməti olaraq barışdım. Amma digər bir neçə, 3-4 amma rica edirəm, soruşmayın, adını çəkməyəcəm. Çünki çəkməyi də istəmirəm. Mən 3-4 insan var ki, 15 il biri ilə, nə bilim, 20 il biri ilə danışmıram. Məsələn, danışmadığım insanlar var. Adlarını çəkmirəm və heç vaxta barışmaq fikrim yoxdur. Bir nəfər addım atmaq istəyib məndən barışmağı, xəbərdə göndərib və bir dostum söyləyib ki, bəs filan kəs gəlmək istəyir, demişəm, yox. Çünki bilirəm ki, mənim barışmaq fikrim yoxdur. Qəlbim çox sınıb. Və digər 2-3 danışmadığım insan var ki, xəbər göndərməyib, yalan danışa bilmərəm, yalandan uzaq bir insanam və illərlə də danışmıram və heç vaxt da danışmayacam. Mən bilirəm ki, küsdüyüm insandan barışmıram. Gözümün işığı belə olar. Çox kinliyəm. Çox. Doğrudan çox kinliyəm. Bu mənə çox incidir. Bürcüm şir bürcü. Yo, mənim kin özümə ziyan gətirmir. Niyə? Mən küsdümsə sildim, artıq hər şeyi unuduram. Nə yaxşı ki, hər şeyi tez unuda bilirəm. Yəni, ürəyimə salmıram. Danışmıram da. Biri ilə danışmaram, biri ilə yenidən tanış olaram. Əslində, mən kiminsə xətrinə dəysəm, o insandan gedib üzr istəyərəm və doğrudan da, yəni, səhv bir, onlar da bilmədən insan səhv edə bilər. Üzr istəyərəm və mən çalışaram barışım, çalışaram ürəyini oxşuyum. Amma, yəni, o deyir ki, quyruğumu tapdalayıblar məsələsi. Yaxşılıq elə və axırda hər hansı bir məqam gəlsin ki, sənə qarşı çox sənə layiq olmayan bir hərəkət etsinlər. Onda yox, mən barışa bilmərəm. Siz məni düzgün başa düşün. Mənim özüm barışsam da ürəyim barışmır. Yəni, ürəyim istəmir. Nə o insanla oturub durmaq, nə o insanı görmək, nə o insanla bir... İstəmirəm də istəmirəm. Bəlkə də o çox yaxşı bir şeydir. Yəni, kiminsə özünə yalandan gülməkdənsə, elə o insanı sil, rahat ol. Həyat yoldaşımdan heç vaxt çox az nadir hallarda dalaşarıq, belə də, o da yüngülvari. Yəni, bizim aramıza günlərlə danışmamaq, belə söhbət olmuyub. Birimiz od olanda, bir tüst olanda, birimiz su, od, yəni bir-birinə qarışıb da, yəni birimiz su olanda, birimiz oduq. Birimiz od olanda, birimiz də su olur. Sonra, yəni, bizsiz ailə axı elə belə bir şey deyil. Dostu tapmaq olar, dost onunla bitirərsən, yaxşı olmasa münasibəti. Amma ailəni necə bitirib, necə bitirmək olar? Yəni, dəqiqə başı ailəni, həyat yoldaşını dəyişmək olmaz axı. Ona görə nə övladı? Ailədə ən çox, elə ikimizdə. Yəni, bizdə yəni, elə bir ailəmizdə güzəşdə gedən elə hər ikimiz. Çünki yoldaşım çox sakit, təmkinli insandır. Mən biraz danışaram. Məndə elə var. Ürəyimdə heç nə yoxdur, amma danışıram, sakitləşirəm. Amma yoldaşım heç nə deməz, keçər qırağda oturar. Ona görə də yəni, bizdə hər şey tez. Bugün dalaşırıq, səhəri artıq danışırıq. Yəni, bir-iki saatdan sonra danışırıq. Elə bir şey olmuyor. Ya, elə dırdırdan deyiləm də. Elə deyiləm, yox. Bilirsiniz, mən arzu edirəm ki, evlilikdə xanım da işləsin, kişi də işləsin. Onda ümumiyyətlə evdə söz-söhbət olmur, çox az olur. O öz işində. Axşam bir-birinin üzünü görəndə daha da mehriban olur, daha darxır insan bir-biri üçün. Mən elə gəlir. Evdə olanda, yəni təbii ki, siz baxın, kişilər var ki, işləmir bütün gün evdə. O evdə mütləq söz-söhbət olacaq. Və yaxud xanım da olur ki, işləmir, da neynəsini, hirsini kişiyə tökür. Hara töksün, biz gedirik məsələn işdə, kiməsə tökürük əsəbimizi, o kimə töksün. Ona görə bəzi, hər şeyin öz yeri olmalıdır. Bir xanım olaraq xanımlara bir şey etiraf edeyim. Heç vaxt həyat yoldaşımın telefonunu belə loru dildə desək, eşələmirəm. Yəni, baxmıram. Birincisi, inamım var, inanıram.
İnanmasam belki de bakarım. O inanımı da mende hayat yoldaşım yaradı. Ve onu da qeyd edim ki, hayat yoldaşım da benim telefonuma bakmır. O da mənə büyük bir inan ve etibarla yanaşır. Ya da o da insanların yəqin özünü təqdim etməsindən asılıdır. Mən belə düşünürəm. Yəni elə bir şərait yaratmaq lazım deyil ki, onu qısqanasan. Xeyr, qısqanmıram. Qısqananda da məqamı yeri var. Bəli, məqamı yeri var ki, o an nəsə bir qığılcım ola bilər, amma qısqancılıq, ay ev yıxdı, ay bütün günü dava, ümumiyyətlə elə bir şey yoxdur. Yəni bizim qısqancılıq üstündə heç vaxt söhbətimiz olmayıb və bir-birimizə hər zaman etibar etmişik artıq 11 ildir. Göz var və hər zaman deyirəm Allah qorusun və dualar edirəm. Nəzər duasıdır, nə bilim, dualar tez-tez oxuyuram, gecə yatanda, yuxudan duranda və göz nəfs var, təbii ki var. Amma mən hər zaman bir şey qeyd edirəm ki, Allah özü qorusun. Elə kişini evdən birinci soydan, mən deyərdim, dığdıq, söz-söhbət və qısqancılığıdır. Yəni, həyat yoldaşınla nə qədər dost olsan, yəni, elə eləmək lazımdır ki, sən həyat yoldaşınla maraqlı olsun. Məsələn, bir yerdə oturursan, deyirsən, gülürsən, bir sifrə açırsan, yəni o maraqlı olmalıdır həyat yoldaşına, elə xanıma da. Xanıma həyat yoldaşı, kişi, yəni kişiyə də həyat yoldaşı, xanımı maraqlı olmalıdır. Əgər o insanla maraqsızdırsa, inandırım ki, onların həyatı çox getmir. Və yeni ailə quran xanımlar tezliklə övlad sahibi olmalıdırlar. Çünki elə övladın özü də ailəni bir-birinə çox möhkəm bağlayır. Böyük qızım, yox, biraz böyük qızım kübar belə qızdı da, o. Amma balaca qızım çox dəcəldi. Biz maşında gedəndə mən qarşıda otururam. Yoldaşım maşın sürür. Balaca qızım, inanın, üzr istəyirəm. Əgər bizi böyüklər də izləyirsə, inanıram ki, izləyirlər. Yoldaşım və mənim əlimi tutur, bir-birimizə birləşdirir. İnan, o qədər o uşaq da hiss edir ki, ana atadır və ana ata bir olmalıdırlar. Yəni, mən arzu edirəm ki, heç bir evlad, xüsusən də qız uşağı, ata-anasız böyüməsin. Çünki o münasibəti, o istiliyi həm atadan və anadan da hiss etməlidir. Yox, qapını hara vurub gedə bilərəm? Heç birincisi fikrimdə elə bir şey olmayıb. Qapı mənim ailə qapımdır, qapımızdır, ailə evimizdir. O vurub çıxmaq, getmək olar. Yox, heç vaxt, heç vaxt və heç kimə də o məsləhət görmürəm. Qoy fikirləşim ifritə tərəfimi. Ən ifritə tərəfimi özdə. Suala bax. Çox deyə ifritə tərəfim. Biri elə həmişə istəyirəm ki, hər yerdə qalib olun. Yəni, təvəssükarlıqdan uzağa, yəni o pis mənada yox. Yəni, bir işi götürürəmsə ya, və yaxud da bir veriliş edirəmsə, məsələn, indi sizə və yaxud da ailə qururamsa, istəyirəm hər şeyin ən gözəli olsun və ən yaxşısı olsun. Əslində o ifritə deyil, o müsbət xüsusiyyətdir. İfritə tərəfim yoxdur. Bunu biraz geniş danışacağım. Çünki insan var ki, elə aparıcı var ki, öndədir. Məsələn, ulduzdur. O, Allah öndə də etsin. Hamıya böyük hörmətim var, hamı ilə də dostam. Amma hərdən baxıram, deyirəm, nə il əldə etmisən? Yəni, 5 manat apardığın toy bahadır, anladım. Amma mən ümumiyyətlə elə düşünmürəm. Yenə də deyirəm, mən hər zaman ədəb ərkana fikir verən bir insanam. Heç kəsə də ədəbsiz demirəm, ha. Yəni, məsələn, nə mənada deyirəm, mən açıq-saçıq giyinsəm, mənim tutaq ki, publikam olacaq 10 nəfər, amma beləyəmsə 3 nəfərdir. Yəni, mən o 3 nəfərlə qane oluram. Yəni, düzgün başa düşün, mən nə demək istəyirəm. Və düşünürəm ki, gözəl ailəm var, şükür Allaha evladlarım var, qohum əqrabam, bacım, qardaşım, sənətim, hansı ki, yəni illərdir davam edir,
Ve illerdir sevilen bir verilişim var, hansı ki onu özüm yaratmışam, öz bəhrəmdən. Kimse mənə hazır lahe verməyib de, ala apar lale, başa düşürsünüz. Özüm yaratmışam, özüm sevdirmişəm. Yani bu büyük bir uğurdur. Belki qıraqdan deyə bilər, neyibi? Məsələn, 15 ildir elə IVS. Yox, IVS'dən öncə magazin proqramı etmişəm. Magazin proqramından öncə 5 il Azad Azərbaycan televiziyasında bütün verilişlərin prodüseri olmuşam. Yəqin bilirsiniz, Yeni Ulduzda da işləmişəm, Xalq Ulduzunda da, Zigzag, ATV Show. Yəni, bütün bu verilişlərin sırf prodüseri olmuşam. Yəni, mən elə belədən durub televiziyaya gəlməmişəm və 22 ildə televiziyada. Sadəcə olaraq, qıraqda seyredən bir aparıcıyam. Özümü gözə soxan aparıcı deyiləm. Bax, bunu deyə bilərəm. Əslində bir aparıcı olaraq yox, danışmayım. Bir tamaşaçı olaraq danışım. Bəli, mənə də qıcıqlandıran məqamlar var ki, efirə baxıram, fikirləşirəm ki, bu niyə belə ayağını belə ayağın üstünə qoyub oturdu? Olar. Məsələn, şalvarda olsaydı, məsələn, qısa bir ətəkdədir. Və yaxud da görürəm, məsələn, efirə etik qaydalara uyğun olmayan sözlər işlədir. Və yaxud da görürəm, yaşlı bir nəsil qonağıdır, axsaqqaldır, sözünü kəsir. Və yaxud da bu qalmaqalı, məsələn, ailə problemli olan bir verilişdir. İki insanı qarşı-qarşıya qoyublar ağzından gələni, sonra TikToklarda, yəni sosial şəbəkələrdə yayılır və biraz utanır adam. Yəni şəxsən mən elə bir yəni veriliş aparmaram. Yəni indi yenə də deyə bilərlər ki, aparmır deyənə bəlkə deyir, inanın. Bax, bu müsahibəmdən sonra kimsə desin, gəl sənə belə bir veriliş verirəm, sən apar. Mən ömür boyu bir-birini qarşıya qoyan, ailə müzakirələri olan, yəni yaşlı xanım 50-60 yaşda çıxır, hansısa oğul, hansısa yeznə, hansısa kürəkən ağzına gələni ona deyir. Bu, buna sosial verilişlərdən də gedir təbii ki söhbət. Yəni, bacararam. Niyə bacarmıram? Kimdən belə baxırsan əskiyam. Amma etmərəm. Yəni, bu mənlik deyil. Mənim təbiətim deyil. Amma yenə ad da çəkə bilərəm. Zahura da böyük hürmətim var. Lalə Azərtaş. Sosial verilişləri aparanlardan gedir də söhbət. Ona da böyük hürmətim var. Ümumiyyətlə, xoşuma gəlməyən aparıcı ümumiyyətlə baxmıram. Yəni, baxıram ki, hansısa kanalda sevmədiyim bir aparıcı və yaxud da sevmədiyim bir müğənni çıxış edirsə, çevirirəm kanalı. Sadəcə də baxmaq istəmirəm. Çünki sevmədiyim bir insan qıcıq nəsə deyəndə, lap insan qıcıqlanır da. Yəni, mən də onlardan bir uzaq birisiyəm. Ona görə, yəni, baxmıram. Amma baxdıqlarıma da, yenidə deyirəm, yəni, o insanlara bəlkə də onu tələb edir. Bir aparıcı kimi, bir savad olaraq, məsələn, baxıram, savadlıdırlar, gözəl veriliş aparırlar. Məsələn, mən onların yerinə olsaydım, başqa bir veriliş aparardım. Məsələn, yəni, pis getməsin, yəni, pis anlaşılmasın mənim sözüm. Amma, yəni, mən onu etmərəm. Mən, yəni, bacarmaram. Çatır, özüm də görürəm. Amma, bəlkə də zəmanə bunu tələb edir. İndi, saqqal dəbdədir, saqqallı çıxırlar. Bəlkə də onu televiziyalar icazə verməməlidir. Bəlkə də icazə verilir deyənə o da onun stilidir, onun dəbə uyğun, ayaqlaşır dəbnə. Yəni, əslində saqqalı, o, biraz balaca saqqal olanda mən də xoşduyuram. Amma, nə bilim, bəlkə də yəni, bu şərait yaradılıb və onlar da bu şəraitdən istifadə edir. Yəni, mən ona deyim ki, belə baxıram, vau, ay bu niyə belə çıxdı, yox. Yəni, mən onun fərqi yoxdur. Yəni, mən elə bir şeylərə əhəmiyyət vermirəm. Amma təbii ki, kişi aparıcıları var ki, geyimləri, məsələn, ay bir də görsən, dar şal var, qısa biraz şal var, biraz, nə bilim, qəribə geyimlər. Biraz onda fikirləşirəm ki, kişinin kişi geyimi olmalıdır. Yəni, mən bunu biz dədə-babadan elə görmüşük. Söhbət indi bizim ata-babalarımızdan getmir. Dövlət televiziyasında efirə çıxan kişi diktorlarımız olub.
show aparan, konsert programı aparan. Yani ben özüm de 2 yıl devlet televizyasından ders almışam, diktorlardan ders almışam. Hele televizyaya gelmemişten önce bu 1998. ili əhatə edir hardasa. Yani büyük zövünle bakmışıq ve hiç vaxt ata anamdan ben televiziya aparıcılarına ve televiziyada çıkan müğayenlere karşı irad görmemiştim. Yani eşitmemiştim. Yəqin ki onda yok idi ama indi o şəraiti özleri yaradır. Doğrudan hamı bir-birini oxşur indi. Doğrudan da baxın, açıq etiraf edəcəm. Heç bir estetik əməliyyata girməmişəm burnumdan başqa. O da burnumu hamısını yox edə, bu biraz uç hissəsində problem var idi. Ona görə, yəni o da biraz efir adamıyam, efirə çəkilirəm. Amma inanın, əziz, dəyərli tamaşaçılar, hələ ki mən heç bir estetik əməliyyata girməmişəm. Nə botoks eləmişəm, o gel deyirlər, nə dodağa, nə üzə. Yəni mənə tanıyan hər kəs, bax yanımdasan, düzdürmü, görürsənmi? Yox. Baxın, dırnaqlarıma baxın. Arada düzdə efir edirəm nəyisə, amma bax bunu daha çox üstünlüyü verirəm. İndi demişəm, bu mövsüm verilişim başlayır. Bu mövsüm ancaq siz mənim dırnaqlarımı belə görəcəksiniz. Artıq mən bu dəbi gətirirəm. Bəstirində bu uzun dırnaqlar, ay Allah. Artıq dəb sadə olsun. Yəni, baxın, rahat. 2 həftədən bir gedirsən manikürar, qəşən düzəldirlər və sadə, rəngsiz lak. Görünə gözəldir. Yəni, mən artıq bax, belə şeylərə, cəmaat getdikcə başqa gelə filana üstünlüyü verdikcə, mən əksinə daha sadəliyə üstünlüyü verirəm. Yani üzümdə də heç nə yoxdur. Yenə deyirəm, nə gel, nə dudağımda. Anadan necə olmuşamsa, bax elə də siz məni görürsünüz. Hətta deyim ki, bu kosmetoloqlar var da, yani onların da yanına çox gec-gec gedirəm. Mən də gendə biraz ana tərəfimdə, yani üzümüz, üzləri cavan üzdü. Və face baby deyirlər də, uşaq üzüdür. Ona görə bəlkə də elə belə qalmışam. Yəni, ay dartdırmaq filan demirəm, etməyəcəm, edəcəm. Amma öz vaxtında, məsələn, 50 yaşa çatarsan, 60 yaşa çatarsan, istəyərsən biraz da cavan görsənəsən, hə. Amma heç nə etməmişəm. Və təəssüflər ki, indi 20-25 yaşında qızlar özlərini bərbad günə qoyublar. Elə show biznesdə də. Show biznesdə harasa bir düzdür. Mən biraz ad günü partilərindən, bəzi toylardan çox uzağam. Çox nadir kiminsə ad günündə görə bilərsiniz, məni hansısa bir toyda görə bilərsiniz. Mən elə bir şərait yaratmışam ki, açıq deyim, onu da deyim. Yəni, dəvət etməsinlər məni. Yəni, uzaq olun. Və özüm də ad gün edirəm, yəni uşağa məclis edirəm. Öz bəzi sevdiyim insanları dəvət edirəm. Etmirəm ki, qoy məni də etməsinlər artıq. Artıq pandemiyadan da 1 il, 2 il qabaqdan, 6-7 ildir mən hamıdan uzağam. Mənim ümumiyyətlə kompleksim yoxdur. Kompleksim olsaydı elə boyum olardı. Məsələn, çox nadir hallarda hündür geyinirəm. Çox nadir hallarda. Ümumiyyətlə, kirta, krasovka, bax, belə gəzirəm. Adi həyatda da. Makyajsız gəzirəm adi həyatda. Heç belə gedirəm, gəlirəm. Kimsə nə deyir, heç mənə maraqlı deyil. Sadə gəzirəm. Kompleks ümumiyyətlə heç nəyə yoxdur. Təbii ki, kökəlsəm, istəmərəm kökəlim, o da niyə? Efirə görə. Biraz kökəlim, 1-2 kilo təzən azaldıram özümü. Amma bu kompleks deyil, inandırım. Ümumiyyətlə heç nəyə kompleksim yoxdur. Şir bürcəyəm, daha nə olmalıyam? Allah mənə elə bir şirinliyi verib ki, o gözəlik olmasa da olar. Baxın da, insan var ki, belə hündür, gözəl, amma elə ki, başlayır danışmağa, o insanın iki yanında durmaq istəmirsən. Amma mən, şirin, gözəl, qara kişmiş. Instagramda paylaşım edirsən və yaxud da saytlar var, səhifələr var, səni məsələn paylaşır, tək məndən getmir söhbət. Hər hansı bir müğənni, hər hansı bir yaxşı, pis, fərq etməz. Və bizim insanlar rəy yazırlar və rəyləri oxuyuruq. O rəyləri yazan insanlaradır sözüm. Kimi pis deyir, kimi kimə nəsə pis söz deyir, kimi kimə o
onun yaşadığını yaşamırsa, nəsə çalışır deməyə. Amma etməyin. Baxın, qınamayın, qınanılarsınız. Yəni, çox bir şeydir qınamaq. Gülməyin kiməsə, sizə gülərlər. Pisliyi etməyin. Nə vaxtsa o pisliyi sizin qarşınıza çıxar. Sadəcə olaraq, baxın və keçin. Yəni, o etdiyiniz, yazdıqlarınız inandırım ki, hər biri sizin qarşınıza çıxacaq və siz günahı öz boynunuza yazırsınız, onun günahlarını təmizləyirsiniz. Yəni, bax, buna mən həddindən artıq çox əsəbləşirəm. O ki, qaldı təsiratlarıma. Çox gözəl. Sizi çox sevdim, Yeni Çağ Media Qrupu, kollektiv. Təbii ki, neçə vaxtı gəlmək istəyirdim, alınmırdı. Deməli, bugünəymiş təsadüf, qismət. Çox xoş oldu. İnanıram ki, axırıncı yox, axarıncıdır. Gələn dəfə də inşallah qızımla bərabər gələrəm. Balaca bura gəlib dağıdacaq aləmi. Təşəkkür edirəm. Öpürəm hər birinizi. Xüsusi olaraq da Cavahir xanımı təşəkkürümü bilirəm. Çünki o məni dəvət edib. Sağ olsun ki, yaddaşlardayıq. Fərqliliyiniz isə suallar bir qırağa, müsahibə bir qırağa, gülər üzüllüyünüzdür.